70 manatlıq ekranı xanıma 270 manata quraşdırmışlar. Bu günlərdə servisə bir xanım müştərimiz müraciət eləmişdi. iPhone 13 Pro Max modelinin ekranını sıradan çıxmışdı. Dediyinə görə 2-3 gün idi ki, orijinal ekran adı ilə quraşdırmışdı. Adi arxası üstə telefon zərbə aldıqda ekran tamamilə sıradan çıxmışdı. Biz ekranı açdıq. Açanda təəccüb keçirdik ki, ən aşağı keyfiyyətdə olan ekranı, 70 manatlıq ekranı xanıma 270 manata quraşdırmışlar. Belə halların qarşısını almaq üçün müraciət edəcəyiniz servisi yaxşı-yaxşı araşdırın. Baxın, müştərilərə hansı formada xidmət göstərirlər, necə xidmət göstərirlər, bunu mütləq araşdırın, ondan sonra müraciət edin. Məqam odur ki, qiymətə baxıb müraciət edirlər. Məsələn, biz həmin ekranı 340 manata quraşdırırıq, amma biz quraşdırdığımız ən yaxşı keyfiyyətdə olan ekrandır. Müştəri 70 manata görə başqa yerə müraciət edir və yekunda ən aşağı olan keyfiyyətdə olan ekranı ona çox böyük rəqəmə quraşdırırlar və nəticədə də keyfiyyətsiz ekran quraşdırmış olur və qısa müddət ərzində ekran sıradan çıxmış olur. Yekunda bir dənə ödəyəcəyi şeyə görə 2 qat, 3 qat xərc çəkmək olur. Ona görə bu halların qarşısını almaq üçün biz tam şəffaf və keyfiyyətli xidmət göstəririk və təmir olan bölməmiz də tam açıqdır. Bütün təmir növlərini gəlib öz gözlərinizdən də izləyə bilərsiniz. Əgər təmirə ehtiyacınız varsa, iHelp-a müraciət edə bilərsiniz.